Gəlin bunu sizə Peter Pan hekayəsi üzərində başa salım. Peter Pan sehirli, möcüzəli bir oğlan uşağıdır. Ümumiyyətlə Pan Yunan mifologiyasında demək olar hər şeyin tanrısıdır. Heç də təsadüfü deyil ki, baş qəhrəmanın adı da Pan'dir. Peter Pan böyümək istəməyən bir uşaqdır. O möcüzəlidir. Əlbət ki, bütün uşaqlar möcüzəlidir. Onlar istədiyi hər şey ola bilər. Peter Pan isə bütün bunları əldən vermək istəmir. Nədən? Baxın, onun ətrafında əsas böyük kimdir? Kapitan Hook. Hansı uşaq böyüyüb Kapitan Hook olmaq istəyər? Ən birincisi onun sağ əli yoxdur. İkincisi zülümkardır. Üçüncüsü də onun qarnında saat olan əjdaha təqib edir. Yəni hekayədəki timsah. Deyə bilərik ki, timsah artıq Kapitan Hook'un bir parçasını udub. Siz yaşlandıqca bu sizin də başınıza gələcək. Zaman artıq sizin bir parçanızı udub. Kapitan Hook məhz buna görə zülümkar olmağı seçir. Bunu görən Peter Pan isə baxıb onun kimi olmaq, öz uşaqlığını belə gələcək üçün əldən verməkdən imtina edir. Bu normaldır. Lakin Pan böyümədiyi üçün itirilmiş uşaqların kralı olur, mövcud olmayan bir yerdə. Kral olmağa kraldır, amma kim istəyər itirilmiş uşaqların kralı olmaq? Pan eləcə də real qadın ilə münasibət qurmaq imkanını əldən verir. Wendy personajını deyirəm. Wendy ənənəpərəstdir. O böyümək istəyir. Öz uşaqlarının olmağını istəyir. Wendy öz həyatını qəbul edir. Yaşa dolmağı qəbul edir. Peter Pan isə özünü Tinker Bell pərisi ilə qane edir. Tinker Bell heç real insan deyil. Pornoqrafiyadır. Real deyil. Real bir şey üçün əvəzdir. Fəqət soruşduğunuz böyümək məsələsində ikilik var. Böyümək prosesində fədakarlıq elementi ayrılmazdır. Böyümək üçün gələk potensialını real bir çərçivə üçün limitləşdirəsən. Sual verə bilərsiniz ki, niyə belə edim? Çox sadə. Siz etsəz də etməsəz də bu sizin başınıza gələcək. Siz ya özünüz limitinizi seçəcəksiniz, ya da limit sizi qəflətən 30 yaşında seçəcək. Və ya daha da pis 40 yaşında. O gündə heç olmaq istəməzsiniz. Bu faciəni mən getdikcə daha da çox görürəm. Çünki indiki rahatlıqlar ilə dolu cəmiyyətdə fəda edəcəklərinizi seçməyi uzatmaq üçün şərait var. Lakin gec tez etməli olduğun sənə çatır və bütün gücü ilə zərbə indirir. Çünki 25 yaşın varsa sən səfəh ola bilərsən. Problem deyil. Adi işə gedirsən deyirlər ki, təcrübəsizsən, heç nə bilmirsən. Əşeyib yox, cavansan, cavanlar belədir. İndi həmən adamı təsəvvür edin, lakin 30 yaşında. Cəmaat artıq sizə başqa cürə baxır. Nə edirsən sən həyatın ilə soruşacaqlar. Deyə bilərsiniz, əş cavan vaxtlarımdakı kimi hələ də bilmirəm. İşdə orasındadır ki, cavan deyilsiniz artıq. Yaşlı körpəsiz. Və bu eybəcər bir şeydir, yaşlı körpə. Buna görə də fəda edəcəyini vaxtında özün seç. Fəda etmək qaçılmazdır. Amma ən azından siz özünüz seçə biləcəksiniz nəyi. Məsələnin daha da kompleks tərəfində isə, belə deyək, uşaq kimi qalmağın problemi odur ki, uşaq yalnız potensialdır. Bəli, uşaq istədiyi hər şey ola bilər, amma bir şey deyil. O zaman böyüdükcə nəsə sənət tapmaq gərəkdir. Ən azından belə real nəsə olursunuz. Real nəsə olan kimi isə bütün dünya açılır sizin üçün. Tutaq ki, siz möhtəşəm məişət boruları ustasısınız. Bunun ardınca siz sadəcə ustadan üstün olmağa başlayırsınız. Onu da deyim ki, mən usta olmağa aşağı bir iş kimi baxmıram. Usta olmaq gözəl sənətdir. Demək, möhtəşəm ustasınızsa, sizin tələbələriniz olacaq. Digər adamları öyrədib, biznes qurub, öz işinizi böyüdəcəksiniz. Digər adamların həyatına pozitiv təsir edəcəksiniz. Hətta onlar sizin ailəniz olacaq. Çətini fəda edib özünü nəyəsə həsr edəcəyini seçənə qədərdir. Bir müddət dar tünelə düşdüyün kimi hiss edirsən özünü. Lakin o bir tərəfə çıxdıqdan sonra çoxlu imkanlar açılır sənin üçün. Carl Jung'un da bu haqda maraqlı fikirləri var idi. Onun fikrinə görə həyatın sonrakı dövrlərində ən vacib olan geridə qoyduğun uşaqlığı yenidən kəşf etməkdir. Fəda etdikdən sonra real bir şey olduqdan sonra yenidən həmin imkanları araşdırmaq. Mən bu fikir ilə razıyam. Çox ağıllı fikirdir. Zaten Carl Jung çox ağıllı idi. Bunları bilməyə dəyər. Fəda etmək. Fəda edəcəyini özün seçə bilərsən, lakin fəda etməyə bilməzsən. İstəsən də, istəməsən də baş verəcək.
Bunu bilmek çok vacibdir.